Magistraturaya qəbul olmaq istəyənlər isə imtahanın ikinci cəhdi üçün ərizələrini may ayının 25-nədək təqdim etməlidir. Son məlumata əsasən qəbul imtahanının ikinci cəhdində də iştirak üçün 9019 bakalavr ərizəsini təsdiqləyib. Sənəd verən bakalavrlar şəxsi kabinetlərinin hesabına imtahanda iştirak haqqını əlavə edib Dövlət İmtahan Mərkəzinin internet saytının müvafiq səhifəsinə daxil olmaqla qeydiyyatdan keçirlər. Qeyd edək ki, imtahan iyunun 11-də baş tutacaq.